Soruşma kayıp olmasın. Sizin neçe üzünüz var? Ocak başı koymamışsınız. Hamısında iziniz var. Sizin neçe üzünüz var? Nefsinize leke deyip, çeperiniz çekilmeyip, aşkananız tikilmeyip, aralıqda gözünüz var. Sizin neçe üzünüz var? Daxilən mirmitilsiniz, baştan ayağa zibilsiniz, digər böyün əsilsiniz. Ne çörəkli diziniz var? Sizin neçə üzünüz var? Kiminiz rüşvət, kiminiz sələm verir, var əminiz. Zalımlara təziminiz, yetimlərə biziniz var. Sizin neçə üzünüz var? Sadəcə 60 min süz verib müdür keçibsiniz. Ne bilginiz, düşünceniz, ne bir analiziniz var. Sizin neçə üzünüz var? Verdiğini çıxardınca toy tutursan xalqa alça xalq ağlayır. Sənin ancaq sifətində həziniz var. Sizin neçə üzünüz var? 300 manat maaşım var. Altında 4-5 maşım var. Deyək 400, 500 dollar. Sənlik deyil çirkli yollar. Bəs hardandı şirin damma? Mildə yataq, çöldə ferma, qışda alça verən Parnik, Infinity, Dodge, Galik, dağda villa fəvvarəli, üstü mini təyyarəli, hər şəhərdə 3-4 otel, sevgililər best of model. Balansında 100 minim var, balayım var, ad günüm var. Əhvalınız düşsə nə olar? Əyləncə mərkəziniz var. Sizin neçə izniniz var? Müdür, elin dərdi çoxdur. Soruşmursan, acdı, toxdu. Daha sizə sözüm yoxdur. Sizin mənə sözünüz var?